Azərbaycanın qida sektorunda iri şirkətlərdən birinin şəbəkə və data serverlərinə kiber hücum olması barəsində Daxili İşlər Nazirliyinə məlumat daxil olmuşdur. Kiber hücumu həyata keçirən şəxslərin şifrələnmiş məlumatları, təhlil olunmuş və tətbiqi proqram təminatları vasitəsilə həmin şəxslərin kimliyi və koordinat məlumatları təyin edilmişdir. Keçirilmiş əməliyyat texniki tədbirləri nəticəsində cinayəti törədən dəstə üzvləri Murad Rzayev, İbrahim Ələsgərov və Elvin Əlməmmədov xüsusi alqoritmlərdən və sosial mühəndislik üsullarından istifadə edərək şirkətin serverlərində yerləşən kommersiya siri təşkil edən məlumatlara məsafədən giriş etməyə müvəffəq olmaqla ələ keçirdikləri məlumatları 60.000 manata satarkən saxlanılmışlar. Onlar məlumat axınının davamlığını təşkil edəcəklərinə dair vədlər verərək hər ay üçün əlavə 10.000 manat ödəniş tələb etmişlər. Kurs katılmama hərəkətlərdir. Hansı malı, harada, neçə alıb var, malın kodu, malın adı, malın masif kodu, sonra miqdarı nə qədər alıb var, bədənəsi neçə alıb var. Yəni rəhbəri sizə hansı hesabatı deyirsə, siz onu bizə deyin, biz həmən qaydada sizin kompüterinizə bu məlumatı yükləyik. Vəssalam. İstənilən məlumat var burada. Faktla bağlı Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 271.2.2 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən kompüter sisteminə qanunsuz daxil olma və 272.2.2 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən kompüter məlumatlarını qanunsuz ələ keçirmə maddələri ilə cinayət işi başlanılaraq adı çəkilən şəxslər barəsində həbs qəti imkan tədbiri seçilmişdir.